Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Evdə Qal, Kitabdan Qalma layihəsinə Ağdaş Regional Mədəniyyət İdarəsi nəzdində fəaliyyət göstərən Zərdab rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 23 sayılı Şahsiyyəni Kənd Kitabxana filialının müdürü Alizadə Ummahanı Cənubxan Yaqubun Azərbaycan torpağıyam şeiri ilə qoşuluram. Azərbaycan torpağıyam. Bu dağ mənim öz dağımdır. Mən bu dağın bulağıyam. Çəmənində çözə dönmüş, çölələnmiş çırağıyam. Bu daş mənim öz daşımdır. Öz tarixim, öz yaşımdır. Qaya məğrur qardaşımdır. Onun səsi sorağıyam. Bu yol mənim öz yolumdur. O tay bu tay sağ solumdur. Xəzər sinəm kür qolumdur. Xan arazın fərağıyam. Seçməliyəm düşdən düşü. Ağırdır çiynimin yükü. Köçüm dədə Qorqud kökü. Qaraca oğlan bulağıyam. Deməsinlər gəldi gedər. Keçirmərəm ömrü hədər. Öləndə də qəbrim qədər Azərbaycan torpağıyam.